görüşün əsas mövzulardan biri Zəngəzur dəhlizi mövzusu olacaqdır. Çünki Azərbaycan istəyir ki, ilk növbədə bu dəhliz işlək vəziyyətə düşsün və sonra Ermənistan və Azərbaycan kommunikasiyaları istifadə olunmağa başlaya bilər. Azərbaycan sülh sazişinin necə olmasını öz irəli sürdüyü tezislərdə göstərir. Biz gördük ki, Ermənistan bunlara riayət eləmək niyyətində deyil və Azərbaycan ərazi bütövlüyünü və suverenliyi tam şəkildə tanımaq istəmir. Qeyd eləyir ki, orada Dağlıq Qarabağ məsələsi hələ öz həllini tapmalıdır gələcəkdə. Təbii, bu mövqeyi imkan vermir ki, bu sülh sazişi bağlansın.